Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi Salyanda yaşlı nəslin təcrübəsindən faydalanaq layihəsi çərçivəsində tədbir keçirib. Mövzu ilə bağlı nümayiş olunan film iştirakçılar tərəfindən maraqla qarşılanıb. Yaşlı nəslə dövlət tərəfindən həmişə qayğı göstərildiyini deyən Rayon Hakimiyyətinin başçısı Tahir Kərimov bu sayda qazanılan müsbət nəticələri konkret faktlarla diqqətə çatdırıb. Ailə, qadın, uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri müavini Sədaqət Qəhrəmanova yaşlı nəslin hər bir nümayəndəsinin həyatının böyük məktəb olduğunu, keçirilən tədbirlərin onların təcrübəsini təbliğ etmək məqsədi daşıdığını bildirib. Yeni nəslin yaşlılara, milli, mənəvi və ümumbeşəri dəyərlərə hörmət ruhunda tərbiyə olunmasının vacibliyi qeyd edilib. Müzakirələr zamanı bir sıra təkliflər verilib, iştirakçıları maraqlandıran suallar cavablandırılıb.